İnvestazın Investor şirkəti salamlayır. Dünya valyuta birjalarında avronda olan nisbətən məzənnəsi hələ də 1,07 dollar ətrafında ticarət olunmaqdadır. Bugün və cümə günü açıqlanacaq Amerika və Avropa iqtisadiyyatlarıyla bağlı statistik göstəricilərin isə dünya valyuta birjalarında ticarət aktivliyinin yenidən artıra biləcəyi gözləndir. Xüsusilə də diqqət mərkəzində cümə günü Bakı vaxtıyla saat 17:30-da açıqlanacaq Amerikanın 4-cü rübüzü iqtisadi inkişaf səviyyəsidir. Bu məlumatın açıqlanmasına kimi isə məzənnə 1,07-1,08 dollar aralığında ticarət edilə biləcəyi proqnozlaşdırılır. Funtun dolar nisbətən məzənnəsi də cari həftə ərzində bağlaşmaqda davam edib. Artıq 1,27 dollar kimi bağlaşan məzənnə son 2 həftə ərzində sürətli bağlaşması fonda yenidən 1,24-1,22 dollar kimi korreksiyaya başlaya bilər. İnvestaz şirkəti sizə yatırımlarınıza uğurlar arzulayır.